hepinizə gözəl bir səhər, gözəl bir gün arzu edirik və əhvalınız hər zaman yaxşı olsun, özünüzü pozitivə kökləyin səhər-səhər. Bəli, səhər-səhər, səhər işə gedənlər, işə gələnlər, işdən gələnlər, bizi izləyənlər, gününüz yaxşı keçsin dostlar. Biz başlamışıq və biz efirdəyiksə sizə maraqlı sujetlər də təqdim edəcəyik. İndi valideynlər daha diqqətli olmağa çalışır. Məsəl üçün, Səidə, sən bir valideynsən, sən öz evladını mətbəxə buraxırsan, onun mətbəxdə xarici qərar yaratdığını yanaqsan. Mən onu buraxmasam da, o özü mətbəxə daxil olur. Hətta mən nəsə edərkən gəlir ki, mama, mən sənə kömək edim. Mən sənə mətbəxə nəsə edirsən? Təəccüb, nəsə, arada nəsə edirəm. Və təəccüblənirəm ki, hətta 4 yaşın içindədir və artıq o mənə nəsə kömək etməyə çalışır. Fərqi yoxdur əslində, həm qız evladın, həm də oğlan evladın. Daha çox qız gəldi, qızlar kömək eləyir anaya. Anaya kömək eləyir, amma maraq onların hər ikisində də var və bu valideynlər qorxutmasın, tam əksinə onları yaxşı bir əyləncəyə çevirə bilərlər. Necə? Sən hiç kömək etmirsən, Rəşad? Yox. Etməmişsən. Görsən, oğlanların sayı azdır. Yenə də, burada bəylər və xanımların bu məsələ, kim daha çox nəyə maraq göstərir və bu tender bərabərliyi məsələsi nə qədər desək, amma bu fərq özünü göstərir. Ya, mən sənə razılaşmıram. Yaxşı aşbazlar deyilsən bəylərdir. Bəylər də elə onların birinin nümayəndəsi bizim mətbəxtədir. Birazdan keçəcəyik yora, indi isə uşaqların bəyli maraqı olan. Bu üçün ustad dərslər də var, Rəşad. Yeri gəlmişdə uşaqlar üçün. Uşaqlar, məsələn, o təlimlərə gedə bilərlər. Orada şirniyyat bişirməyi, qraşki hazırlamağa bax, bu kimi bacarıqlara yiyələnə bilərlər. Baxaq. Mətbəx dedikdə ilk olaraq ağlımıza valideynlər, xüsusilə də analar gəlir. Amma bəzi uşaqlar analarını mətbəxdə tək qoymur, onlara kömək etməyə çalışırlar. Mən nənəmlə xoşlayıram şirniyyatları pişirməyəm, mamama kömək edirəm yeməyi pişirməyəm, xoşuma gəlir. Mən aşbaz olmaq istəyirəm. Mən böyəndə aşbaz istəyirəm olmaq. Uşaqların yemək və şirniyyat hazırlamağa olan həvəsləri bəzi valideynləri məmnun edir. Onlar övladları ilə birlikdə çalışmaqdan zövq alırlar. Böyük qızım həmişə mənə kömək edir, mənə, nənəsinə. Balacalarımız da istəyir kömək eləməyə. Adətən nənə ilə piraşki pişiririk, şəkər bura pişiririk bir yerdə, paxlava, şirniyyatlar çox sevirlər, piroqlar, cürbəcür meyvələrlə. Balacaların kulinariyaya həvəsini nəzərə alaraq, onların asudə vaxtlarının daha səmərəli təşkili üçün müxtəlif təlimlər də keçirilir. Qonağı olduğumuz ustad dərsində də uşaqlar şirniyyat pişirməyin sirlərini öyrəndilər. Uşaqların mətbəxə marağı çox yaxşıdır. Ona görə ki, uşaqlar həmişə analara kömək eləmək istəyir. Amma bəzi analar deyir ki, yox, eləmə, əsəbləşirəm, xəmirə əl vurma və s. və ilaxır. Amma əslində qalsa biz cəlb eləməliyik də uşaqları. Həm motorika işlənilir burada, həm də uşaqlar bilir ki, onu necə pişirmək lazımdır, nəyə nəyə qatmaq lazımdır. Özlərini sınayan balacalar bu işin öhdəsindən uğurla gəldilər. Əyləncəli vaxt keçirib yeni bacarıqlara yiyələndilər. Gülnas Acıyeva, Müşfiq Qasımov, Telesəhər.